Olar ki, bugünkü Azərbaycan dövlətinin bünövrəsinə ilk daş məhz 1993-cü il iyunun 15-də qoyuldu. Bugün isə həmin güclü bünövrə üzərində müstəqil Azərbaycan Respublikası inamla böyüyür, inkişaf edir. Xüsusilə sevindiricidir ki, bu inkişaf prosesinə cəmiyyətin bütün təbəqələri öz töhfəsini verir. Biz çalışırıq ki, Azərbaycan cəmiyyətində xalqımıza xas olan cəhətlər üstünlük təşkil etsin. Bunu Prezident İlham Əliyev, Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyx Lüslam Allahşükür Paşazadənin iqamətgahında iftar mərasimində deyib. Müqəddəs Ramazan ayında dövlət başçısının bu cür iftar mərasimlərində iştirakı artıq ənənə halını alıb. Çünki Prezidentin özünün də dediyi kimi Azərbaycan müstəqil dünyəvi dövlətdir. Konstitusiyaya görə din dövlətdən ayrıdır, ancaq din və dövlət həmişə birdir, bir yerdədir. Çünki bizim amalımız da, istəyimiz də birdir. Biz istəyirik ki, Azərbaycan daha da güclü dövlətə çevrilsin, insanlar daha yaxşı yaşasınlar. Ölkəmizin rəhbəri Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli işində də Azərbaycanda yaşayan bütün millətlərin, konfessiyaların nümayəndələrinin bir nöqtəyə vurduqlarını deyib. O, bu münaqişədə beynəlxalq hüquq normalarının da, tarixi ədalətin də bizim tərəfimizdə olduğunu bildirib. Prezident deyib ki, problemin həlli üçün konkret addımlar atılmalı, işğalçıya çox ciddi təzyiqlər göstərilməlidir ki, bu məsələ sülh yolu ilə öz həllini tapsın. Əgər kimsə fikirləşir ki, növbəti 20 ildə biz mənasız danışıqlar aparacaq, səhv edir. Biz mənasız danışıqlar aparma fikrində deyilik. İmitasiya naminə danışıqlar aparmayacağıq. Mənalı, məzmunlu danışıqlar dərhal qeyd şərtsiz başlanmalıdır və əgər belə olarsa, məsələnin sülh yolu ilə həlli yaxınlaşa bilər. May ayında görüş keçirildi Viyanada, gələn həftə Rusiyada, Sankt-Peterburq şəhərində görüş keçiriləcəkdir. Bizim ümidlərimiz var. Var ki, sülh yolu ilə bu məsələ öz həllini tapa bilər və tapmalıdır. Və buna nail olmaq üçün Ermənistan öz işğalçı siyasətindən əl çəkməlidir və bizim torpaqlarımızdan çıxmalıdır. Bir də qeyd etmək istəyirəm, bu məsələ ilə bağlı, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ məsələsi ilə bağlı Azərbaycan cəmiyyətində fikir birliyi var. Aprel hadisələri xalqımızı daha da birləşdirdi. Azərbaycan xalqı dövlətə, ordumuza çox böyük dəstək göstərdi. Bu, xalqımızın mətinliyini, səviyyəsini göstərir.